Hindistan Ermənistanla hərbi əməkdaşlığı sürətlə genişləndirir. Bu ölkə tarixdə ilk dəfə olaraq Ermənistana hərbi attaşe təyin edib. Rəsmi Dehlinin Ermənistana göndərdiyi hərbi attaşenin əsas funksiyaları hər iki ölkə arasında hərbi xarakterli ticarət əlaqələrinin genişlənməsinə yönələcək. Ümumiyyətlə, hərbi attaşe göndərən və ya göndərildiyi ölkənin mənafeyini qorumağa xidmət edir. Müəyyən şəraitlərdə hərbi nümayəndələr həmçinin silahın alınmasına və ya satılmasına da imkan yarada bilər. Ermənistana gəlincə, kiçik ölkə olduğundan bir çox dövlətlər İrəvana hərbi attaşelər təyin etməkdə maraqlı deyillər. Rəsmi Dehli hərbi texnika əməkdaşlığı inkişaf etdirdiyi dövlətlərə xüsusi diqqət yetirir. Aydındır ki, Hindistanın bu məsələdə belə həvəsli görünməsi Ermənistanla hərbi əməkdaşlığı dərinləşdirmə məqsədi güdür. Ermənistan ufak və balaca bir ölkə olmasından dolayı ülkeler yeteri kadar askeri ateşe atamamışlardı daha önceki yıllarda. Hep başka bir ülkedeki askeri ateşeler aynı zamanda Ermenistan'a bakıyordu. Fransa'nın, Hindistan'ın bölgeye artan ilgileri, aynı zamanda Ermenistan üzerindeki menfaatleri gereği olarak askeri ateşi ataması yapacaklar. Tabii ki bu askeri ateşi ataması hem biraz önce ifade ettiğim sebeplerle hem de son 2020 yılından itibaren Ermenistan'a verdikleri her türlü silah, fırsat, eğitim, lojistik desteğine beraber okunulması gerekir. Məlumdur ki, son illər, xüsusilə 44 günlük müharibədən sonra Hindistan Ermənistanın əsas silah tədarükçüsünə çevrilib. İki ölkə arasında hərbi əməkdaşlığa dair 250 milyon dollarlıq müqavilə də mövcuddur. Bu ölkə artıq Ermənistanla Pinaka stansiyaları, Akaş qısa mənzilli zenit raket kompleksi və digər silahların tədarükü barədə razılığa gəlib. Bu baxımdan Hindistanın Ermənistana hərbi attaşe təyin etməsi Dehli ilə İrəvan arasında hərbi əməkdaşlığı daha yüksək səviyyəyə çatdırmaq məqsədi daşıyır. Analitiklərin fikrincə, Azərbaycan-Pakistan yaxınlaşması da Hindistanda negativ bir refleks yaradır. Bu səbəbdən Dehli regionda təsir gücünü artırmaqla, gələcəkdə Ermənistan-İran-Hindistan üçlüyü vasitəsilə Azərbaycan-Türkiyə-Pakistan ittifaqına qarşı blok yaratmağa hədəfləyib. Məhz Hindistan-Pakistanın bölgədə güclənməsi və onun Azərbaycan-Türkiyə müttəfiqlərinin olmasından narahatdır. Və məhz Güney Qafqazda da Ermənistanı dəstəkləməklə Azərbaycanın güclənməsinin qarşısını almağa çalışır. İkinci səbəb ondan ibarət ki, Hindistan özü də artıq böyük 20-lərin içərisində yer alan ölkədir, onun iqtisadiyyatı inkişaf etməkdədir. Və Hindistan da getdikcə bu iqtisadi gücünü həm də siyasi bir vasitəyə çevirməyə çalışır və artıq dünya siyasətinə təsir etmək istəyir. Məsələ burasındadır ki, Hindistan dünya silah bazarında satıcı yox, daha çox alıcı qismində tanınır. Hətta xaricdən silah alışına görə dünya birincisidir. Ona görə də Dehli onun silahlarını almaqda maraqlı olan ölkələr axtarışındadır. Ermənistan Hindistanın hərbi sənaye kompleksi üçün müəyyən mənada bazar rolunu oynadığından Dehli İrəvana hərbi attaşe təyin edib. Eyni zamanda Hindistan Ermənistana hərbi texnikalarını satmaqla öz hərbi sənayesini inkişaf etdirmək və dünya bazarında silah ticarətində payını artırmaq istəyir.